Kanalımıza hoş gelmişsiniz. En son haberler burada. Kanalımızı izlemeye devam edin. Mayın 20-sinde Bakıda ve Abşeron Yarımadasında hava şəraitinin yağmursuz keçəcəyi gözlənir. Milli Hidrometeorologiya Xidmətindən Yeni Avaz Qama verilən məlumata görə arabir güclənən şimal-qərb küləyi əsəcək, gündüz şimal-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu Abşeron Yarımadasında gecə 15-19, gündüz 26-31, Bakıda gecə 17-19, gündüz 27-29 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında hava şəraitinin əsasən yağmursuz keçəcəyi, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı gözlənir. Səhər ayrı-ayrı yerlərdə duman olacaq, mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 15-20, gündüz 31-36, dağlarda gecə 10-15, gündüz 20-25 dərəcə isti olacaq.